Salam hörmətli izləyicilərimiz. Yeni Ramanda Ömər Marketin yaxınlığında yerləşən 2 sot yarım torpaq sahəsinin içində 3 otaqlı həyət evinin çəkilişini sizə təqdim edirəm. Hazır səliqəli evdir. 5 daş kürsülüdür, qoşa daşla inşa edilib. Həyətində belə bir tikilisi var. Əl damı kimi də istifadə eləmək olar. Ya da ki obyekt kimi. Həyəti beton stяжka olunub. Hasarlar boyanıb. Evin hər tərəfində hasarla məsafə buraxılıb. Daxil olaq evə. Ev qoşa daşla inşa edilmiş evdir. Girəcəkdə geniş qonaq otağı, istəyə görə buradan bir ara kəsməklə bu otağı bölmək olar və koridor sistemi eləmək mümkündür. Bura evin mətbəx hissəsidir. Bura sanitar qovşağıdır. Bura yataq otağı. Burada növbəti yataq otağıdır. İstilik sistemi kombidir. Su, qaz, işıq var. Ətraflı məlumat üçün 055 525 66 56 nömrə ilə əlaqə saxlaya bilərsiniz.